Realdasız, bugün ermənilərin azərbaycanlılara qarşı törətmiş olduğu soyqırımın növbəti il dönümüdür. 1918-ci ilin mart ayında erməni daşnakları bolşeviklərlə birgə Azərbaycanın müxtəlif ərazilərində, o cümlədən Qubada böyük soyqırım törətdilər. Həmin soyqırımdan bugün artıq 103 il ötür. Qeyd etmək istəyirəm ki, ermənilərin Quba qəzasında törətmiş olduğu soyqırım zamanı 16 min dinç sakin qətlə yetirilib, eyni zamanda 167 kənd, onlarla tarixi abidə də məhv edilib. Eyni zamanda soyqırıma təkcə yerli sakinlər deyil, eyni zamanda burada yaşayan az sayılı xalqlar da məruz qalıb. Səhər saatlarından başlayan ziyarətdə Quba Soyqırım Memorial Kompleksini ictimaiyyət nümayəndələri ziyarət edirlər. Eyni zamanda həm rayon rəhbərliyi, həm də Mədəniyyət Naziri Anar Kərimov tərəfindən Soyqırım Memorial Kompleksi ziyarət olundu. Buradakı abidəyə gül qoyuldu. Eyni zamanda Soyqırım Kompleksində sərgi ilə tanış oldu qonaqlar. Onu da bildirim ki, ziyarət axşam saatlarına qədər davam edəcək və ictimaiyyət nümayəndələri soyqırım qurbanlarının xatirəsini anmaqda davam edir. Siz isə ən son məlumatlardan xəbərdar olmaq istəyirsinizsə, realda qalın.